Salam əziz izləyicilərim. Bu gün sizə Sumqayıtın gözəl yerində, yola yaxın, 5 dot torpağın içində yerləşən bu gözəl 2 mərtəbəli evi sizə təqdim edirəm. Əzizlərim, həyatda bar verən meyvə ağaçları gördüyünüz kimi, yəni yaşayışlı evdir. Ev özünə tikilmiş evdir. Çox keyfiyyətlə tikilmiş evdir əzizlərim. Evin altı, bax beləcə də boş panşeynədə, yəni kim nə kim istəsə istifadə eləmək olar. Yuxarıda isə bir yolu qalır. Aşağıda bax beləcə büyük bir yolu. Burada da yine ayak içileri yapmak için böyle bir otak var. Ezlerim. Ev boşa başla inşa olunub, yəni özünə tikilmiş evdir. Bir otaq əzizlərim samız el ədəbxana aidə ayıqdadır. Bu bir aidə otağı. Bu mətbəx. Bu qonaq otağı. Bu isə ailə otağı. Əziz izləyicilərim, qeyd etdiyim kimi 5 dot torpağın içində 300 kvadrat metr evdir, qiyməti 80.000 manatdır. Real alıcı üçün qiymətli endirim eviyyəsi tərəfindən olacaq. Təcili satılan evdir. Kim alarsa Allah xeyrini versin.